Dostlar, hər vaxtınız xeyir olsun. Bugün gündəlik qida rasionumuzda istifadə etdiyimiz duzların təmizliyini yoxlayacağıq, bir test aparacağıq. Və bu gördüyünüz 3 cür duzun ikisi yerli markadır, biri isə xarici markadır. Bu xarici markadır, bunlar isə gördüyünüz yerli markalardır. Və bu duzu yoxlamaq üçün, bunun təmizliyini bilmək üçün duzu bax bu stəkanlara atacağıq. Hər stəkana su doldurmuşam mən, şəffaf stəkanlardır. Və burada duzu həll edəcəyik. Duzun təmiz olduğunu bildirən nüanslar hansılardır? O suda tam həll olunmalıdır və dibinə çöküntülər, qara ləkələr olmamalıdır. Burada markaları mənim göstərməməkdə məqsədim, keçən səfərdə bir enerji içkisi ilə bağlı bir videomuzda bir markanı göstərmişdik, işimiz az qala məhkəməyə qədər gedib çıxmışdı. Ona görə də markaları mən göstərməyəcəm, siz özünüz istifadə elədiyiniz markanın təmizliyini evinizdə yoxlaya bilərsiniz. Və təbii ki, hansı marka daha yaxşı olsa onu videonun sonunda sizə göstərə bilərik. Baxın, bu markadan tökürük stəkana, 2 qaşıq tökək, 2 qaşıq da bundan tökək. Bundan da 2 qaşıq buna tökük. Və hər üçünü qarışdırıram. Birinci xarici markanı qarışdıraq. Baxın, xarici marka duzumuzu qarışdırdıq. Bir qədər bulandı. İçərisini göstərə bilirsiniz. Bəli, bu bizim xarici markamız. Su bulandı, bulandı bir qədər. Çox bulanıq deyil, amma bulandı. Və görürsünüz, üzərində xeyli sayda qara nöqtələr var. O, yəni duzun tərkibinin tam təmiz olmamasından xəbər verir. Bu qara nöqtələr, indi bilmirəm kamerada nə dərəcədə görsənir bu, həddindən artıq çoxdur burada. Fikir verin, istifadə elədiyimiz duzun rənginə baxın. Bu yerli istehsalımızdan biridir. Təəssüf ki, yəni kustar üsullarla istehsal olunan bir duzdur. Çünki tərkibindəki palçıq artıq bunun içini göstərməyə belə ehtiyacı yoxdur. Bu tamamilə yəni qara nöqtələrdən ibarətdir demək olar ki. Ona görə də bu duzun heç yararlı olmamağı söhbət mövzusu ola bilməz. Yəni bu palçıqdır, yəni gördüyümüz palçıq. İndi isə üçüncü yerli markanı baxırıq. Qarışdıraq. Dostlar, baxın, bu marka çox təmiz çıxdı. Hətta mən yenə də qarışdırıram. Maksimum dərəcədə qarışdırıram ki, əgər problem varsa çıxsın ortalığa. Qara nöqtələr varsa çıxsın ortalığa. Gördüyünüz kimi suda tam həll olundu. Tam həll olundu və bu da yerli markadır. Bunu mən sizə videonun sonunda hansı marka olduğunu göstərəcəm. Burada isə tamamilə şəffaf və su çox bulanmadı. Yəni, duzun öz rəngidir. Burada palçıqdır. Burada isə ikinci markadan fərqli olaraq bunda da çox bulantı yoxdur. Amma içindəki qara nöqtələr bir daha göstərirəm sizə. İçindəki qara nöqtələr həddindən artıq çoxdur. Bir daha mən bunların sizə üçünü də ayrı-ayrılıqda yenidən göstərirəm. Fikir verin, dostlar. Baxın, dostlar, bu markamız demək olar ki, tamamilə şəffaflaşdı. Stəkanı bu başından o başını görmək olur. Bu markamız şəffaflaşmadı. İlk aldığı rəngi saxlayır və içində qara nöqtələrin nə qədər çox olduğunu görürük. Bundan isə danışmayacağım. Bunu isə özünüz görürsünüz. Yəni, bu bildiyiniz palçıqdır. Yəni, duz və palçığın birləşməsidir bu.
Bütün ailələrdə hər gün istifadə edilən qida əlavələrindən biri də duzdur. Lakin ilk baxışdan hamısı eyni şeydir deyib düşündüyümüz duzu da diqqətlə seçmək lazımdır. Araşdırmalar nəticəsində bədəndəki duzun az olmasının xroniki xəstəliklərə səbəb ola biləcəyi müəyyən olunub. Məsələn, ürək xəstəliyi və aşağı qan təzyiqi olan insanlar duzdan daha çox istifadə eləməlidir. Tənəffüs yollarında problem olan xəstələr də duz qəbul eləyə bilərlər. Çünki zərərli bakteriyaların sayını azalda bilir. Duz sinus kanalını da açır və bronxial tıxanıqlığı aradan qaldırır. Qanda insulinin səviyyəsini azaltmağa kömək eləyir. Diabet xəstələrinin asanlıqla qəbul edə biləcəyi qidalardan biridir. Həzmi asanlaşdırmağın ən ideal yolu tüpürcək vəzlərinin fəaliyyətini artırmaqdır. Bu prosesi həyata keçirərkən ən sağlam qida duzdur. Tüpürcək vəzlərindəki maye miqdarını artırır və tüpürcəyin tərkibindəki zərərli bakteriyaları məhv eləyir. Duzdan az istifadə edən insanlarda həddindən artıq bəlğəm ifraz olunur. Bu isə yuxu zamanı ağız suyunun axıntısına səbəb olur. Yatmazdan əvvəl duzlu su içmək serotonin hormonunu balanslaşdıraraq stres və gərginlik kimi xoşa gəlməz halların qarşısını alır. Bundan əlavə yuxu problemi olan insanlarda yuxunu tərgitməyə kömək eləyir. Duz immunitet sistemindəki zərərli bakteriyaları azaldır. Ancaq duzun həddindən artıq istehlakı orqanizm üçün təhlükəlidir. Günlük duz istehlakı 5 qramdan az olmalıdır. İlk növbədə duzun yodlaşdırılmış olmasına fikir vermək lazımdır. Əvvəllər ölkəmizdə satılan duzlar əsasən kustar üsulla hazırlanaraq satılırdı ki, bu məhsullara da yod əlavə olunmurdu. Bu da ölkəmizdə yod çatışmazlığı üzündən yaranmış xəstəliklərin sayının artmasına səbəb olurdu. Zob və digər 40-dan artıq xəstəliklərdən uzaq olmaq üçün yeməklərin hazırlanmasında mütləq yodlaşdırılmış duzdan istifadə eləmək lazımdır. Aparılan araşdırmalar həmçinin onu sübut eləyir ki, insanların kütləvi şəkildə yodlaşdırılmış duzdan istifadə etdiyi ölkələrdə digərlərinə nisbətən uşaqların intellektual səviyyəsi daha yüksək olur. Ölkəmizdə yodlaşdırılmamış qida duzunun satışı qadağan edilsə də, təəssüf ki, bazarlarda hələ də müxtəlif sexlərdə istehsal olunaraq saxta, yodlaşdırılmamış duzların satışı həyata keçirilir. Bu məhsullardan yayınmaq üçün tanımadığınız markalardan uzaq olmağı tövsiyə edirik. Duzun keyfiyyətini göstərən tək məqam onun yodlaşdırılmış olması deyil. Çox vacibdir ki, duzun tərkibində yad maddələr olmasın. Əziz dostlar, mağazalardan duz alarkən mütləq onun istehsalçısının kim olmasına fikir verin. Tanımadığınız ünvanını, adı, nömrəsi məlum olmayan markalardan uzaq qaçın. Çünki ilk baxışdan adi görsənən duz əslində sağlamlıq üçün çox önəmlidir. Bəli dostlar, mən bir daha sizə göstərirəm videonun başındakı kimi. Bir daha göstərirəm ki, duzu evdə təmiz duzu necə yoxlayarıq. Bu ən təmiz duz, bu çıxdı. Marka Azərduz yodlu duzudur. Özü də Azərbaycan Duz İstehsalat Birliyinin məhsuludur. Halal olsun valla. Bunların digər duzları da var. Yəqin ki, onlar da belə keyfiyyətli olar. Gərək onları da alıb bir yoxlayaq. Və baxın, təmiz duz belə yoxlanılır. Suya tökürük və həlv olunana qədər qarışdırırıq. Qarışdıranda deməli, bu tam həll olunmalıdır və bir müddətdən sonra isə tamamilə duz su şəffaf olmalıdır, şəffaflaşmalıdır. Əziz dostlar, duza adi deyib keçməyək, çünki bu duzdan hər gün istifadə edirik. Bir şeydən ki, hər gün istifadə edirik, o bizə zərər də verə bilər. Ona görə də bunun təmiz olmasına fikir verəyin. Baxın, gördüyünüz kimi duzu bu şəkildə yoxlayıb, onun nə qədər təmiz olub-olmadığına əmin ola bilərsiniz. Yəni, adi bir qayda ilə, yəni evdəki istifadə elədiyiniz duzu bu şəkildə yoxlayın. Bir də markası, istehsalçısının kim olduğu, hardan, belə deyək də, yeri, ünvanı bəlli olmayan məhsullardan uzaq durmağa çalışın. Çünki bu sizin sağlamlığınız üçün çox önəmlidir. Sağlamlığınızı qoruyun. Videoya baxdığınıza görə təşəkkür edirəm. Yeni videolarda görüşərik.